Salam əziz dostlar, əziz qardaşlar, mən indi baxdım Instagram səhifədə, gördüm ki, yazırlar ki, Nərmanovda Azərbaycandamı döyübdür. Mən heç kim vurmayıb, mən heç kim yaxında durmayıb. Mən belə, sağ olsun Azərbaycanda olan qardaşların canı, mənə hörmət edirlər, mənə hörmət edirlər, mənə dəstək olurlar. Sağ olsun, Allah canlarını sağ eləsin. Bu Nərmanovda, bu Tarqovda olan qardaşların canı, hamı sağ olsun, mənə dəstək olurlar. Mənə kim vura biləcək? O kimisə yalandan hoqqa çıxardır, yalandan istəyirlər ki, Azərbaycandamı heç kim axtarmasın, yəni axtararlar sağ olsun məni. Yəni Azərbaycanda olan qardaşların canı sağ olsun. O buranın oğlan çıxsın desin ki, mən vurmuşam, mənim dostum var ona. Heç kim mənə vurmayıb, sağ olsun mənim də qanlı qıraq oğlanlar. Az sözüm yoxdur, mən heç kim vurmayıb. Hal-hazırda mən Bakı şəhərindəyəm, özüm üçün gəzirəm, yiyib içirəm, şükür Allah. Bakıdakı oğlanlar sağ olsun, hamısı hörmətdə yanaşır, hamısı mənə dəstək olunlar, hamısı mənə əlasan, bombasan, qabağa gir. Başqa sözüm yoxdur, sağ olun qardaşlar, inanmayın, hər şey yalandır, inanmayın. Sağ olun qardaşlar.